Keçən bazar günü İraq terrorçu qrupunun nəzarətində olan Mosulu azad etdikdən sonra İslam dövləti üzərində qələbəsini elan etdi. Bu həftə İslam dövlətinə qarşı koalisiya üzvləri İraqın və Suriyanın qalan hissələrindəki ekstremist döyüşçülərin məhvi yollarını araşdırmaq məqsədi ilə bir araya gəldi. Ümumiyyətlə isə müharibənin sonuna hələ çox var. Əgər mərhələ-mərhələ gedirsinizsə və birinci mərhələdəsiniz, İslam dövlətinə qalib gəlmək istəyirsiniz, onda əmin olmalısınız ki, ərazi tamamilə onların nəzarətindən çıxıb. Artıq təhlükə yoxdur. İslam dövlətini məğlub edin və ölkədə vətəndaş müharibəsini aradan qaldırın. Bundan sonra atəşkəsə nail olun və siyasi prosesə başlayın. Növbəti addım azad edilmiş ərazilərdə sabitliyin bərpası və bu ərazilərə humanitar yardım çatdırılmasından ibarətdir. Bizim əsas məqsədimiz IŞİD-dən azad olan ərazilərdəki yerli əhalinin və icmaların həyatlarını bərpa etmək, məcburi köçkünlərin evlərinə qaytarılmasına imkan yaratmaqdır. Ekspertlər xarici döyüşçü axınının və ekstremist təbliğatının qarşısını almaq üçün əlavə resursların gərək olacağını deyirlər. Biz qeyri-ənənəvi yollarla, onlarla, internetlə, sosial media və hüquq mühafizə imkanlarından istifadə etməklə mübarizə aparmalıyıq və bu sahələrə daha çox resurs qoymaq məcburiyyətindəyik. Birləşmiş Ştatlar İraqa humanitar yardım məqsədi ilə 119 milyon dollar göndərəcəyini bildirib. 2014-cü ildən bugünə qədər isə Birləşmiş Ştatlar İraqa 1,4 milyarddan çox dollar göndərib.